mən ixtisasçı kanad rəssamıyəm həm də rəngkaram. uzun müddət e, Kanada da çalışmışam. 30-a yaxın e, bədii filmlərin baş rəssamı olmuşam. Azərbaycanın xalq rəssamı Mays Ağabəyov iyunun 17-sində 79 yaşında ürək çatışmazlığından dünyasını dəyişib. Mays Əlişəiroğlu Ağabəyov 1 may 1941-ci ildə Bakıdan adan olub. 1961-ci ildə Dövlət Rəssamlıq Məktəbini bitirib. 1969-cu ildə o vaxtki İlm İttifaq Dövlət Kinematografiya İnstitutunu bitirən Mayis Əsgəbəyov Cəfər Cəbbarlar adına Azərbaycan Filmkino Studiyasında quruluşçu rəssam kimi fəaliyyətə başlayıb. Azərbaycanda peşəkar kino rəssamlığının formalaşmasında müstəsna xidmətlər göstərib. 50 il ərzində çoxlu sayda tam metrajlı bədii filmin quruluşçu rəssamı olub. Bu filmlərin sırasında Nəsimi, Çətirimiz Buludlardır, Xoşbəxtlik qayğıları Qəbək Nizami Gümüşgöl əfsanəsi nə gözəldir bu dünya, məkanın melodiyası, dervişin qeydləri və bir sıra digər ekran işlərini göstərmək olar. 2012-ci ildə Təsviri Sənət nominasiyasında Humay Milli Mükafatına layiq görülüb. Maysağabəyovun parlaq və əziz xatirəsi onu tanıyanların yaddaşında həmişə yaşayacaq.